Salam. Mən Taymin İbtidai Riyaziyyat üzrə təlimçisi Alqayeva Fəridə. Bildiyimiz kimi, çərçivə sənədinə dəyişiklikdə bu il ibtidai siniflərə faiz mövzusu da əlavə olunub. Ona görə yeni nəşrimizin bölmə 1, sınaq 10-da 16 nömrəli faizə aid misalın həllini sizinlə nəzərdən keçirək. Malın maya dəyəri 2B minus 5 manat. Satış qiyməti 3B çıx 10 manatdır. Mal 25% qazancla satılarsa, B-ni tapın. Bildiyimiz kimi, malın maya dəyəri dedikdə, onun 100% nəzərdə tutulur. Yəni, 2B çıx 5 manat 100%-ə uyğundur. 25% qazanc isə 3B çıx 10 manat, 25% qazanc dediyi üçün 125%-ə uyğundur. Tənasüb kimi baxsaq, 125, 2B çıx 5, bərabərdir 100, 3B çıx 10. Və burada 125 ilə 100-ün ikisini 25-ə ixtisar etsək, 5, 2B çıx 5, bərabərdir 4 vurulsun, 3B çıx 10. Və tənliyi həll edib, B-nin 7,5-ə bərabər olduğunu görə bilərik. Cavab D variantı olacaq. Sağ olun, növbəti videolarda görüşərik.